çıkarsın da düz diye. Sen düz diye çıkartmazsın. Siz bana şikayet ne? Şikayetimiz oldu. Şu bizim o verdiğimiz pulu kaytarsınız. Demeli siz, size Fergane Hanım pulu alarken dedi hansı kanallarda yayınlayacak? İfade TV, Kanal 13, Toplum TV, öz kanallardı. 8. Bu çok kanallardı, yadımda kalmıştı. Yani ki apar orada paylaşıyor. Nereden yığılmıştı pullar? Çünkü Samahat'tan yığılmıştık da yani hakkımız talep. Bəli, kasıblardan hakkımız talep için pulları kanalın pulunu ödemekten ötürü yığılmıştık. Gelsinler yol hakkıları ki olsun. Kanalın pulu əziyyətlərdir. Gerçekliği əziyyətli yol hakkılarına göre biz o pulu verdik ki bizim problemimizi işıqlandırsınlar. Bunlar geldi, işıqlandırdı, sonra getdi, əksinə işıqlandırdı. Hanımın ad familiyasını bilirsiniz? Fərqanədirlər. Siz kanal rəhbərinə müraciət eləmişsiniz? Elədim, Anar müəllim elədim. Anar müəllim dedi ki, get ver, şikayətini ver də, şöbəyə ver. Bir şikayətini elə pulun var. Para müraciət eləmişsiniz, hansı bölməyə? Biz 19-a, yox, onlar 19-a müraciət eləyirlər ki, bizim adımızdan əksinə. Biz də Daxil İşlər Nazirliyinə demişdik ki, biz belə-belə. Ha, bu kadar. Yani biz istəyirik ki Fərqanə xanımdan bizim pulumuzu qaytarsın versin. Eğer bir düz tarafında çekiliş edirsə, niyə gedib ondan təzdən artık pul alıp 1200 manat alıp, yani qol bağı deyirlər, kətdə yayılıb ki qol bağı verirlər ona, 1200 manat da pul verirlər. Onu alıp deməli kim artık belki 1 milyon verəcək. Onda səhv olan adam, düz olan adamları səhv çıxartmalısan. Buyurun. Məmməd Ovaqçı, Məmməd Həsənov, Gölcüm Ərzanı kəs sakini. İlk dəfə olaraq mən bu çəkiliş idarəsini axtarıb tapmışam. Bizim bir əsas iki məsələmiz vardır, vacib məsələ. O axtarıb tapandan sonra İfadə xanımına ücret olmuşuq. Ona xahiş eləmişəm ki, məsələn bizim bu vacib məsələni işıqlandırsın. İctimaiyyətə yaysın, ondan sonra düz olsun. Zatlar, jurnalistlər haqqı olmalıdır, düz olmalıdır ondan sonrasına. Jurnalistlər orqanın bir qanadıdır. Çünki o işi düz aparmalıdır. Bu da özü ilə Fərqanə adında bir nəfər gətirmişdi. O bizim çəkilişlərə, məsələn, ən vacib məsələ, ifadə xanıma minnətdarım. Ən vacib məsələ qabısanlıq məsələmizdir. İkinci məsələ torpaq məsələmizdir. Mənim şikayətim də olub icra hakimiyyətinin başçısından. Bunlar da İfadə xanım da mənim dəfələrlə soruşdu ki, qərəzçilik danışsan, mən qəbul eləmirəm. Mən dedim, yox, qərəzçilik yox. Biləndən sonra dedi, olar. Başladıq çəkilişə, nə lazımdır. Həmin Fərqanə xanım o çəkilişi bəyəndi. Gördük ki, doğrudur, belə olar, elə olar. Axı, jurnalistdə bir yüz olmalıdır, jurnalist qanunu olmalıdır, jurnalist o düzgün tərəfini sevməlidir. Sonra bir zaman bildim ki, Fərqanə başqa, o əks tərəfə gəlir. Eyb yoxdur, gəlsin, etiraz eləmirik. O, onun da sözü ola bilər. Amma haqqla ədaləti qarşılamaq olmaz. Sən Fərqanə xanım, sən jurnalistsən. Həqiqi danışmalısın, həqiqəti yerinə yetirməlisən. Sən nəsər olur ki, orada təsdiq elədiyin, gedirsən kətdəki Bağdatına İsmət müəllim var, orada tarix müəllimi, onun bizə qarşı olan ehtirazını qəbul edirsə, mən onların haqqında heç bir danışıq eləməmişəm. Nə üçün onların danışığını demirsən ki, bilirsən qərəzçi üçün gəlməmişəm. Mən gəlmişəm haqq tərəfinə, haqq tərəfinə şikayətiniz varsa onu eləyir. O bunu demir. Kəndin arasında yayılıbdır ki, 2000 nətən pul alıb, ondan sonrasına nə bilim, qol bağı verilib. Bu nə dərəcədə inandırıcıdır, nə dərəcədə yerinə yetirilməlidir. Jurnalist həqiqəti qanmalıdır, həqiqəti sevməlidir. Çünki ictimaiyyət onlara bağlı, onların əgər əyrilik olsa, ictimaiyyət ona niyə inanmalıdır, niyə bel bağlamalıdır, niyə özünü nüfuzdan salır? Ona görə də gərək həqiqəti görürsən. Fərqanə xanım, mən qadın olmaz sizin sən. Mən kişi xeylə olsun, mən səninlə ayrı bir danışardım.
Ama sen kadınsan diye adam yoldaşı satmaz. Kimle gelmişsin onunla gideceksin. Gitmemişsen, tek gitmişsen haklını kalmazsan, haklı tarafta olmalısın. Siz bir dakika altı dayı, uşaqlar size, bir dakika gözünüz uşaqlar size teşekkür ederim. Bugün buradasınız. Benim burada adım çekilir, benim saytımın adı çekilir. Bəli, Avçı dayı bize Cocuğa Mercanlı əhalisi bir grup əhali mənə şikayetle müraciət edib. Ki bizim problemimiz var, yəni ki onlar Cocuq Mercanlıya köç edəndən öz qəbirsanlıqlarından istifadə edə bilmirlər. Qəbirsanlığa gedib gələ bilmirlər və torpaq sahələri onları əkib becərmək üçün verilmir. Mən də onların şikayətlərini dinləmişəm və Cocuq Mercanlıya Fərqanə Muradova ilə TV8-in əməkdaşı Fərqanə Muradova ilə bir yerdə getmişik. Avçı dayının dediyi kimi Fərqanə Muradova onlara söz verib ki, TV8-də, Kanal 13-də və Baku FM-də işıqlandıracaq bunların problemləri tez həll olunsun deyə və orada mənim yanımda, mənimlə birgə o söyləyib ki, televiziya, yəni ki, kanalın pulunu ödəmək lazımdır. Bəli, mənim yanımda Avçı dayı və Şöhrət ona cəmaatdan yığdığı 20 manat, 30 manat pulu bir yerdə toplayaraq 500 manat pul verdi ki, bu məsələlər, yəni ki, Kanal 13-də, Baku FM-də, TV8-də işıqlanacaq. Lakin dəfələrlə qarşı tərəfdə mən, ərzə mənə ünvanlamasına baxmayaraq açıqlama istədim. Hətta Cəbrayıl rayon icra başçısının mavinlə tapdıq müəllimə, zəng vurdum, açıqlama vermədi. Kənd icra nümayəndəliyinə zəng vurdum, açıqlama vermədi. Nədənsə qoçaq, çox qoçaq TV8-in əməkdaşı Fərqanə Muradova tezliklə qarşı tərəfi tapdı və şikayət mənə ünvanlanmasına baxmayaraq tək şəkildə Cocuq Mərcanlıya getdi və Cocuq Mərcanlı əhalisini demək olar ki, şikayətini yalanladı və mən uşaqlar, biz jurnalistik, bəlkə də məni dünyanlar da olacaq ki, öz jurnalist yoldaşını burada satır deyir. Artıq biz görün hara gəlmişik, harada çəkiliş edirik. 19-cu polis bölməsinin qarşısında, çünki şikayətlər ünvanlanıb, Cocuq Mərcanlı əhalisi tərəfindən Daxili İşlər Naziri, cənab general Vilayət Eyvazova şikayət ünvanlanıb onların verdiyi pula görə və Fərqanə Muradova özünü müdafiə etmək üçün 102 xidməti yığıbdı. Anar müəllimlə əlaqə saxladım, mən də Cocuq Mərcanlılar da əlaqə saxladı. Anar müəllim dedi ki, mən də belə bilirdim ki, bizim kanal heç kəsdən bir manatda pul almadan işıqlandırır və bütün şikayətləri yerinə yetirir. Və dəfələrlə də o pul alınandan sonra da belə dəfələrlə Cocuq Mərcanlı əhalisini işıqlandırdı və onların şikayətini işıqlandırdı öz TV8-ində. Ona görə mən TV8-ə həqiqətən öz minnətdarlığımı bildirirəm və buradan da elan edirəm ki, nə Kanal 13, nə TV8, nə Baku FM heç kəsdən bir manat pul alıb işıqlandırmır. Fərqanə Muradova sadəcə olaraq o pulu aldı və mənə deyərsiniz ki, niyə o vaxtı demədin ki, Cocuq Mərcanlılara bu kanallar pul almır. Mən də sakit durdum bir həmkar kimi, dedi ki, dinmə, qoy mən o pulu alım, mən də dinmədim. Pulu aldı və bugün də cəmaatın pulunu qaytarmaqdan onları bugün Cocuq Mərcanlıdan bura 19-cu polis bölməsinə gətirilib. Amma çatdırım ki, sizə uşaqlar, bu məsələ Daxili İşlər Nazirliyində araşdırılacaq, Korrupsiya İdarəsində araşdırılacaq. Çünki Fərqanə Muradova o aldığı 500 manat pulu Cocuq Mərcanlılara qaytarmayana qədər bu məsələ davam edəcək. Mənim də burada çıxış etməkdə məqsədim odur ki, burada mənim adım hallandı ki, İfadə xanım, yəni özünüz də bilirsiniz, mənim İfadə TV İnformasiya Agentliyi və Kanal 7, mən bunlarda da çəkiliş etmişəm, işıqlandırmışam Cocuq Mərcanlı və buradan da elan eləyim, bugün çox jurnalistlərimiz var burada. Çox şükürlər olsun ki, dövlətimiz, dövlətçiliyimiz bu işə reaksiya verdi. Bugün Cocuq Mərcanlının qəbirsanlığı özünə qaytarıldı. Cocuq Mərcanlı əhalisi artıq o qəbirsanlıqda ölülərini basdıra bilər və ölülərini ziyarət edə bilər. Bax, belə xeyirxah işlər görmək lazımdır. TV-lərə baş alçaqlığı yox, baş ucalığı gətirmək lazımdır. Əgər ki, bugün də mənim adım hallanırsa, bəli, buradan deyirəm, o 500 manat qaytarılana kimi Cocuq Mərcanlı əhalisi mənə dedi ki, sən də bizlə bərabər sürünəcəksən, niyə? Sənin gətirdiyin jurnalist, sənin gətirdiyin TV-nin əməkdaşıdır. Barı ki, və söylədi ki, axsaqqal mənə, qarşı tərəfdən 1200 pul və qoluma bir bilərzik aldım, bağladım deyən xanım, o 1200 puldan bizim 500 manatımızı qaytara bilər. Bax, burada məsələ budur. Buna görə də Fərqanə ilə mənim aramda çox ciddi narazılıqlar yaranıb.
ağzına gələn gəlməz sözləri danışır. Jurnalistikaya layiq olmayan bir qadın, hər bir jurnalist haqqında pis ifadələr, pis fikirlər işlədən bir qadın, bir məxluq deyərdim mən o insana. Birinci insan qürurla danışanda evinə baxmalıdır. Evinin içinə baxmalıdır, evindəkilərə baxmalıdır. Və cəmiyyətə kimi verdim, necə verdim, hansı simada verdim, ən azından ona baxmalıdır. Sonra başqası haqqında durub danışmaq lazımdır. Sizə təşəkkür edirəm uşaqlar, bugün buradasınız. Hamınıza dönə-dönə təşəkkür edirəm. Çünki siz hər bir qapalı işin aydınlığa çıxmasını hər zaman istədiyiz, hər zaman bir tərəfli işləmədiyiz. Ona görə də sizi tanıdığım üçün həqiqətən qürur duyuram. Çox sağ olun. Zülm edən, cəmiyyəti qəbristanlığına qoymayan məmurla razılaşmasının əsas səbəbi nə idi? Rövşən bəy, dəfələrlə mən canlı yayımlarda, Xural TV-də də olduq, çıxışlarım oldu və qarşı tərəfi dinləməyə hər zaman hazır olduğumu dedim. Biz bir tərəfli agresiv çəkilişlər etmirik. Biz qarşı tərəfi də dinləməliyik. Bugün kimsə deyirsə ki, bəli, Oqtay Həziyev günahkardır, mən bir jurnalist kimi araşdırma aparmalıyam və qarşı tərəfi də dinləməliyəm ki, həqiqətən belə olmalıdır. Fərqanənin qarşı tərəfi gedib dinləməsi heç də bizdə mənfi qarşılanmadı. Sadəcə olaraq o qarşılandı ki, o gedib otlaq, başqa otlaq sahələrini çəkib, başqa yerləri çəkib, parkın başqa yerlərini çəkib göstərməyə ki, çocuq mərcanlılar artıq burada baxçalar gül açıb, çocuq mərcanlıları qəbristanlığa Oqtay Həziyev yox, Kamal Həsənov yox, yəni ki, başqa qurumlar qoyur. Bəli, biz Oqtay Həziyev barədə, Kamal Həsənov, Cəbrailin icra başçısı barədə çəkilişlər edəndən sonra bugün qəbristanlığa icazə verildi. Buradan da orada əməyi keçən bütün insanlara həqiqətən təşəkkür edirəm və sizin sualınıza cavab olaraq deyirəm ki, qarşı tərəfi bir tərəfli dinləmək lazım deyil. Bir tərəfdən pul alıb, əl haqqı alıb, zəhmət haqqı alıb, belə deyək də pul alıb 500 manat işıqlandırdığımız bir şəxsi 1200 manat əgər müqabilində biz başqa cür işıqlandırırıqsa, bax, bu olmaz, bu jurnalistika deyil. Orta məktəb qutarıq, pravadnik işləmiş birinin jurnalistika gəlməyi heyrətdir, həqiqətən heyrətdir. Anamaya amana deyən heyrətdir. İndezit sözünə indezit deyənə həqiqətən heyrətdir. Mən belə insanla, belə jurnal, belə inanırsınız, həqiqətən özümü hər çox yerlərdə vəsiqəmi belə gizlədirəm ki, mən heç kiməm belələrinin yanında. Çox utanç verici haldır, həqiqətən. Çox utanç verici bir haldır ki, pul yığmaq üçün jurnalistika gələnlər qulağını açıb eşitməlidir ki, jurnalistika pul yığmaq üçün deyil, jurnalistika hansısa yetimini, yesirini gəlib bu jurnalistikada 500 manat, 300 manat alıb dolandırmaq demək deyil. Jurnalistika gəlib öz həyatını, öz yaşadığın həyatı, hansısa namuslu, qeyrətli bir ananın, bir qadının həyatına qoşub danışmaq demək deyil. Biz hamımız bunları araşdırmalıyıq, biz bunu ictimaiyyətləşdirməliyik ki, mən burada bugün 30-dan 40-dan çox adam görürəm ki, Fərqanə Muradova üçün burada şikayətçidir. Burada şikayətçidir. Buyurun xanım. Sağ ol. Sənə hər vaxtdan soruyorsun, mən şikayətçiyəm. Niyə şikayətçiyəm, məzmun gətirəcəm. Bu yaxınlarda bir şəhid ailəsi var idi. Siz dəvət eləmişdi ki, gəlib çəkiliş eləyəsiz Şəhidlər Xiyabanında və mən orada çəkiliş elədim. Və mən orada çəkiliş eləməyimə baxmayaraq, Arifə xanım adında bir jurnalistimiz var, düzdür, haqqına girmişəm xanımında. Elə bildim ki, odur. Səhərsi günü bu insan mənim körpə uşağımı söydürərək xarici ölkədə, bilirsiniz də, mən ad çəkməyəcəm ki, reklam olmasın, xarici ölkəyə 500 manat ötürərək mənim körpəmi, mənim övladlarıma xələl gətirərək bu Fərqanə xanım deməyə belə mən utanıram. Mənim uşağımı, mənə ləkə gətirməkdən ötəri, mənim saytımı ləkə gətirməkdən ötəri bu insan ondan da istifadə eləmişdir. Mən buradan deyirəm, Fərqanə, sən düzdür, getmirsən çəkilişlərə mənlə. Yəni, biz bir qabdan çörək yemişdik.
məni də yönəldirdi ki, başqa bir adam elətdiribdi bunu. Yəni, bunun üstü bağlansın deyənə. Amma bu günlərim elə bir insanlar var ki, onun üstünə açırlar. Bax, gözəl bacım, gözəl jurnalist üstünə açdı. Ruhiyyə xanım, bir söz yadıma düşmüşkən deyim uşaqlar, biləsiniz, belə korrupsiya ilə, pul almanla əlaqədar bir dəfə də Xaçmaz rayonunda Fərqanə Muradova. Fərqanə Muradova yenə TV8-in adından RES-TV deyə bir TV-nin biz Vüsalə xanımı çox gözəl tanıyırıq. Vüsalə xanıma çox böyük hörmətimiz var. Şükürlər olsun ki, bugün artıq ondan çalışmır. Həqiqətən, o gözəl, sabahlı bir jurnalistdir. Vüsalə Həsənlidən söhbət gedir. Fərqanə xanıma da bir cinayət işi Xaçmaz rayonunda. Şəhid anasından 600 manat pul almışdır. O zaman açılmışdır və Fərqanə yenə əvəzin qızıllarını bizim canımız gözümüz jurnalist əvəzin qızıllarını banka qoyaraq həmən işi getdi orada bağladı. Bunu da biləsiniz. Mənim heç bir kəsdən çəkinəcəyim yoxdur. Buradan Fərqanə Muradovaya çatdırıram ki, öz ailəndə baş verənləri heç kəs üçün ünvanlama. Bir onu demək istəyirəm ki, mənim xarici ölkədən körpə uşağımı söydürərək mənim oğlum rəhmətə gedibdi. Və mən bu günlərim aşkarlanmışam ki, bunu edən Fərqanə olubdu və çox xahiş edirəm. Bununla bağlı mən bütün yerə də müraciət eləmişdim və yenidən də müraciət eləyəcəyim ki, mənim aləmə, belə deyək, bu günlərim xələf gətiribdi və mənim işlədiyim yerə, Xəbər Ekspresin rəhbəriyəm və ora xələf gətiribdi. Ona görə bu insanı mən yenidən məhkəmələrə verəcəm və haqqımı tələb eləyəcəm. Mənim körpə uşağım, rəhmətli oğlum söylə bilməzdi. Və bununla bağlı mən həmin yerlərə yenidən müraciət edirəm. Buradan da demək istəyirəm ki, Fərqanə sən... Kimə yönləndirilmişdi həmin söhbətlər? Arifə xanıma yönləndirilmişdi. Deməli, mən elə bilmişdim ki, bunu eləyən Arifə xanım reportör azdı, səhv eləmirəmsə. Amma buradan səslənirəm ki, sağ olsun, Fadə xanım bütün hər şeyi aşkarladı və yerinə düşdü. Mən yenidən prokurorluğu qaldıracağım bu işlə bağlı. Xarici ölkədən mənim ölən oğlum söylməlidir. Bununla bağlı hər yerdə çıxış edir. Dəyərli uşaqlar, sizə xatırladım ki, bugün dövlətimiz, dövlətçiliyimiz cənab prezidentin Azərbaycan üçün, bizim doğma Qarabağımız üçün gördüyü bütün işlər göz qabağındadır. Bugün bilirsiniz ki, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi nə boyda işlər görür ki, aramızda xainlər var, aramızda İran pərəslər var. Düzdür, Fərqanə İrana canım qurbandır deyir. Fərqanənin qızı İran propiskasındadır, İran nəyindədir, nə bilim, qardaşı İran mətbuatında işləyir. Buna baxmayaraq, Fərqanənin İrana canı qurban olmasına baxmayaraq, bizim dövlətimiz, dövlətçiliyimiz var. Fərqanə Muradova aranın qarışmasından istifadə edərək, Gədəbəy Söyüdlü kəndinə gedib, girəcəkdə durub, bura nardaran kimi boşun yeri dilib demək. Xeyr. Bizim elə bir hüquq mühafizə orqanlarımız yoxdur ki, kiçik bir kəndə, Söyüdlü bir kəndinə qoşun yerisin. Söyüdlü Azərbaycanın bir qoludur. Orada heç bir qanunsuz işlər görülmür, görülə də bilməz. Çünki cənab prezident, bizim böyüyümüz, başımızın böyüyü, hansı işi harda nə vaxt görə biləcəyini çox gözəl bilir. Sabahsız özünü jurnalist hesab edənlər Söyüdlünün Nardaran hadisəsi deyə cəmaata, ictimaiyyətə sırıya bilməz. Mən bilirəm ki, o çəkilişə də qazi, şəhid çəkilişə heç vaxt da pulsuz getməyibdir. Hər zaman şəhid qazi ailələrindən pul alıbdır. Yəni, bunlar bizim baş tacımızdır. Biz bugün də çəkilişimizi, belə deyək, heç bir pulla görmürük. Xəbər Ekspresin saytı daima şəhid ailələrinə dəstək olubdur. Qazi dəstək olubdur, təmənasız olaraq. Və bugün bu özünə jurnalist deyir. Fərqanə, sənin jurnalistlikdə heç bir yerin yoxdur. Sənin yerin, üzr istəyirəm, hamamdadır. Bax, bunu bir dəfə əminət bilir. Sənin yerin hamamdadır. Get, götür, özün bilirsən nə qayıracaqsın. Mən buradan yenə də deyirəm, bütün hər yerə müraciət eləyəcəm. Çox xahiş edirəm. Belə bizim içimizdə lazım olmayan, jurnalist özünə deyən insanlar ləğv olunmalıdır və çıxmalıdır bu aradan. Çox xahiş edirəm. Mən də axıra kimi sizin yanınızdayam. Çünki bu 500 manat söhbəti mənim şikayətçim olduğu üçün çocuq mərcanlı çox pis bir agresiv vəziyyət yaranıb və bütün bu agresiv yaranan vəziyyətlərə görə Fərqanə Muradova mənim ünvanıma olar olmaz sözlər ünvanlayır ki, bu 500 manat söhbətindən geçsin. Hətta 102 yığaraq məni şərliyirlər deyir. İndi Daxili İşlər Naziri cənab Vilayət Eyvazova generalımıza
ünvanlanıb Cocuq Mərcanlı əhalisi tərəfindən o şikayət. Yəqin ki, hər şey gün üzünə çıxacaq. İnşallah. Ruhiyyə xanım, necə ki, siz dəfələrlə öz jurnalist yoldaşlarımızla aranda olan agresiv o vəziyyət bugün öz açıqlığını tapdı. Mən dəfələrlə sizə zəng elədim, yadınıza gələr ki, görüşək, bu məsələ elə deyil, belədir. Bugün də deyirəm, əziz izləyicilər, hər şey açıqlamasını tapacaq. Təşəkkür edirəm bizi izlədiyiniz üçün. Ruhiyyə xanım, olar bir sual. Məsələn, bir var ki, fərd olaraq sizin özünüzlə şəxsi problemləri var. Həm də hər hansı bir məhdli qurumdan söhbət gedirsə də, orada bir neçə insanlar çalışır. Bu ümumilikdə sizin yəni ki, fəaliyyətinizə və ümumi insanları, çalışanlara simasına şərəf dəyərlətini aşağılamaq deməkdir. Bəli, bilirsiniz, hər dəfə bu xahiş edirdi ki, mənə özümlə götür, mən bu TV-də çalışmaq istəyirəm belə ilə, mən bunu aparırdım özümlə və bu, o qədər mənə tərifləyirdilər ki, bunun yanında, bunun gözü götürmürdü bunu. Yəni, mənim də bundan xəbərim olmayaraq gəlib arxamca nə işlər gördüyü, yalan məlumatlar verməyi. Yəni, bir belə insanlar bugün məni alqışlayır, bugün məni sevirlər. Mənim millətim, mən həmişə kasıbın dostu olmuşam. Bugün də kasıbın dostuyam. Yenə də bundan davam edəcəm. Amma bu insanlar məni təriflədikcə, bu insan götürə bilmirdi bunu. Sən demə bu nələr eləmiş. Arifə xanım da məni üst-üzə qoydu. Təbii ki, neçə illər biz Azərbaycan nəşriyyatında işləmişdik. Arifə xanım illər öncə bu mətbuatda olubdu, bir yerdə çalışmışdı. Deməli, bizim aramızı girən, buran bu insan sadəcə biz bunu nəyə eləyirdi, mən başa çıxardım. Mən yenə deyirəm, burada mənim köpə övladım söylüb, xarici ölkə tərəfindən şəkili göstərilib. Mən buna dözməyərək, bu, mən həmişə də Arifə xanımla ədavətimi aparacaqdım. Amma bugün bunun ifadə xanım üstünü açmaq mənim üçün böyük bir şərəf oldu ki, belə bir xanım gəldi ki, yəni jurnalistlər arasında belə bir... Fərqanə xanım ümumiyyətlə bu jurnalistikadan getməlidir. Hamının adına ləkə gətirir bütün xanımların. Hər jurnalist bir ailəsi var, gözəl ailəsi var. Hamı da gözəl namusla, qeyrətlə öz işini görürdü. Bu xanım hər zaman bizə ləkə gətirdi adımıza. Biz bunu bugündən çox xahiş edəcəyik, hər yerdən xahiş edəcəyik ki, yəni buna müxtəlif şəkildə baxılsın. Yəni əsasən çalışdığı orqan, 8-ci kanaldır, 13-cü. Mən sizə deyim ki, 8-ci kanalı mən tanım, o məndən sonra olub. Mən vəsiqəmi ondan alandan sonra, yəni öz şəxsi vəsiqəmi alandan sonra, o gedib orada fəaliyyət göstərir. Yəni, hazırda onun rəhbərliyini müraciət etmək istəyir. Çox istəyərdim və bununla bağlı açıqlamalar verəcəm. Prezident aparatına müraciət edəcəm yenidən ki, yəni səhv olaraq bir jurnalist xanımı öz əlinin əməlləri ilə ləkələmək istəyirdi. Yəni belə biz. Çünki siz söhbət əsnasında biz aydınlaşdırdıq ki, Gülnaz xanımın, ondan sonra Salih xanım haqqında da digər bir neçə şəhərlər və xanımlar haqqında artıq əziz və konfliktlər yaranmışdır. Mən o konfliktlərdə iştirak eləməmişəm. Ona görə Gülnaz xanımı elə də tanımıram. Ona görə mən bir o mənada bir yəni açıqlama verə bilmərəm. Şəxsən öz həyatımdan danışıram. Mənim az yaşlı övladlarım var, mən anayam. Bugün mənim adıma xarici ölkədən ləkələr gəlib. Mən sadəcə onun yerinə çatmaq istəyirəm ki, nə üçün mənim süfrəmdə çörək yeyə, mənim evimə gəlib gedən adam niyə altdan-altdan arxa hissəlindən mənə bu qədər uzarlar vururdu? Bax, mənim üçün budur. Təşəkkür edirəm. Bütün mediaya təşəkkür edirəm. Əməkdaşlarımıza təşəkkür edirəm. Var olasınız, əlləriniz var olsun. Çox sağ olun, xanımlar.